Hamınızı hoş gördük. Möhteşem bir futbol günü. İdman Azərbaycan kanalının efirində sizə çox maraqlı bir görüş təqdim olunacaq. Qardaş ölkə Türkiyə milli komandası öz meydanında Avstriya futbolçuları ilə qarşılaşır. Türkiyə komandası bu görüşdə qalib gəlməyə məcburdur. Əks halda onlar artıq Avropa çempionatının final mərhələsi haqqında heç danışmaya bilərlər. Hər iki ölkənin dövlət himnləri təbii ki ilk olaraq qonaq komanda Avstriyanın dövlət himni səsləndirilir. Heyəti ilə sizləri tanış edək. Qapıda Volkan Dəmirəl var, 1 nömrəli futbolçu. 2 Sərvət Çətin, 3 Hakan Kadir Balta, 6 Hamit Altıntop, komandanın kapitanı, 7 Gökhan Gönül, 18 Selçuk İnan, 14 Arda Turan, 20 Nuri Şahin, 4 Serdar Kesimal, 16 Mehmet Ekici və 17 Burak Yılmaz. Türkiyə milli komandasının baş məşqçisi məşhur Hollandiyalı mütəxəssis Gus Hiddink-di. Solda hər iki futbolçu çox təhlükəli bir vəziyyət var. Topu qapıdan keçirmiyorlar. Zərbə və top qapı dirəyinə dəydi. Top qapı dirəyinə dəydi. Türkiyə futbolçuları hesabı açmağa çox yaxın oldular görüşün 4-cü dəqiqəsində. Burak Yılmaz. Çox gözəl təhlükəli bir vəziyyət idi. Çox gözəl ötürmə verilmişdi Burak Yılmaza və onun zərbəsindən sonra top Avstriyalı futbolçuya da dəydi və daha sonra qapı dirəyi Avstriya milli komandasını real qoldan xilas edir. Artıq 5-ci dəqiqədə Türkiyə milli komandası hesabı açmağa çox yaxın oldu. Burak Yılmaz qapçını da aldatdı və hesabı açmağa çox yaxın idi. Təəssüf ki, və hakim hər halda bunu nəzərə almadı və 6-cı dəqiqə və Türkiyə futbolçuları küncdən zərbə ilə top oyuna daxil edirlər. Arda Turanın ötürməsi, lakin Avstriya futbolçuları topu uzalaşdırdılar. Qapıya doğru zərbə və Hamit Altıntopun zərbəsindən sonra Maho yaxşı oynuyor. Artıq ikinci real qol vəziyyəti. Arda Turan onun ötürməsindən sonra Hamit Altıntopun mükəmməl zərbəsinin şahidi oluruq və Maho yenə yaxşı oynuyor. Daha bir gün zərbəsi oldu. Avstriya futbolçuları topu uzaqlaşdırmağa çalışıldı. Elə ki, gün zərbələri çox təhlükəli alınır. Növbəti belə bir vəziyyət. Qapıya doğru zərbə və top qapının üstündən keçir. Arda Turan. Baxmayaraq ki, boy o qədər də hündür deyil. Ancaq bu vəziyyətdə başla qol vura bilərdi. Çox əlverişli bir epizod idi. Arda Turana heç kim mani olmurdu və daha yaxşı zərbə vurmaq olardı. Özü də sanki inanmadı ki, bu vəziyyətdə necə o topu qapıdan keçirə bilmədi. Oyunlarda Arda Turan çıxış etməmişdi və Arda məhz milli komandanın heyətində oynayarsa, o zaman Türkiyə milli komandası daha məhsuldar oynuyor və rəqib qapılarına tez-tez qollar vurur. Və bu baxımdan da Arda'nın bir məhsuldar bir oyunçu kimi, bir hücumçu kimi, sürətli bir yarım dafəçi kimi Türkiyə milli komandasında yeri böyükdür. Gəncdir, hələ kariyerası irəlidədir və artıq indidən məhz Avropanın bir sıra aparıcı klubları bu futbolçunu öz heyətində görmək istəyir. Ancaq hələ ki, Qalatasaray komandası Arda'nı heç bir kluba buraxmaq niyyətində olmadığını açıqlayıb. Arda hazırda topladı. Hakan'a ötürməsi yenidən top meydandan çıxır. Hakan topu Arda'ya doğru göndərir. Arda topu ələ keçirdi. Zərbə vurmaq olar və 1-0! Gol!
Arda Turan. Məhz Arda Turandan danışdım. Budur, bu da Arda Turanın Türkiyə millisi üçün xeyri. Və mənə gəlir ki, söhbət və məqam yerinə düşdü. 28-ci dəqiqə və hesab 1-0'dır. Bax, budur, əsl Arda Turan budur. Və ona görə də o, Türkiyə millisi üçün hazırda tam əminliklə deyirəm, əvəz edilməz bir futbolçudur. Hakan topu birbaşa outdan Arda'ya doğru göndərir və Arda'nın fərdi ustalığı. Fikir verin. İki futbolçunu arxada qoydu və elə gözəl zərbə vurdu ki, artıq Maho da bu zərbənin qarşısını almaq gücündə deyildi. 1-0. Türkiyə millisi artıq tilsimi qırdı. Son 4 oyunda ikisi rəsmi, ikisi yoldaşlıq görüşü olmaqla heç bir oyunda qol vura bilməmişdi və budur Arda Turan yenidən Türkiyə millisinin heyətinə qayıdır. Müəyyən müddət zədəli olduğu üçün bu oyunlarda iştirak edə bilməmişdi və artıq onun qayıdışı məhz Arda'nın o qol vurması ilə nəticələndi. 1-0, 28-ci dəqiqə, qolun müəllifi Arda Turan. Rəhbərliyi Mahmud Özgənər və digər rəsmi şəxslər ekranlara gəldi. Arda Turan qolu necə vurdu? Bir daha müxtəlif rakurslardan qapı torunda o yerləşdirilən xüsusi kameradan da izlədik. Və xüsusi bir jestlə öz qolunu qeyd edir. Yenə gəlir ki, Arda'nın bu jesti məhz media nümayəndələrinə ünvanlanmışdı. Fikir verdiniz, o əli ilə yazmaq jestini verdi. Yəni, bunu da bəlkə də bildirmək istəyirdi ki, nə qədər siz yazırsınız, yazır, nə qədər məndən pis və yaxşı yazırsınızsa yazın, mən öz qolumla sizi sustururam. Bax, bax belə, bu da Arda Turanın ona qarşı olanlara, Türkiyədə bu futbolçuya qarşı doğrudan da bir vaxtlar əsl kampaniya gedirdi. Onun şəxsi həyatı ilə bağlı və futbolçu karyerası ilə bağlı. Hətta Qalatasarayda bilirsiniz ki, kapitandır və onun kapitanlığa layiq olmadığı da bildirilirdi. Və Türkiyənin bir sıra media mənsubları dəfələrlə televiziya ekranlarında çıxış edərək qeyd edirlər ki, Arda'nı Qalatasarayda, məsəl üçün, təcrübəli futbolçular, xüsusilə legionerlər bir kapitan kimi qəbul etmirlər. Arda isə öz meydandakı hərəkəti ilə və qolları ilə sanki ona qarşı yönələn bütün iddiamlara cavab verir. Arda Turanın vurduğu qola yenidən diqqət yetiririk və xüsusi kompüter qrafikası ilə yenə bu vəziyyət sanki ekranlaşdırılır və Arda Turanın zərbəsi zamanı, zərbənin trayektoriyası, qapıya qədər olan məsafə, bunlar hamısı ekranlara gəldi və Arda Turan məhz bu qolla hesabı açdı. Şükür Saracoğlu stadionunda və Türkiyə-Avstriya qarşılaşmasında fasilədir. Qısa fasilədən sonra yenidən ikinci hissədə birlikdə olacaq. Avstriya futbolçuları cərimə zərbəsi vuracaqlar. Topun kənarında Fuk və Arnautovic var. Qapıya doğru zərbə Volkan Demirel. Volkan Demirel gözəl oynuyor. Fuk'un zərbəsindən sonra əla sıçrayışla topu meydandan çıxartdı. İzləyirik təkrarı. Volkan gözəl oynuyor. Bir qədər sonra Semih Şəntürk oyuna daxil olacaq. Ola bilsin ki, Burak Yılmaz'ı oyundan alsın. Yəni, Burak Yılmaz bir epizodda qol vurmaq imkanı oldu bu futbolçunun. Oyunun lap əvvəllərində qapıçını da keçdi, ancaq zərbəsindən sonra top qapı dirəyinə tuş gəldi. Türkiyə Milli Komandası növbət hücumu qapıya doğru zərbə və gol! Gökhan Gönül və 2-0. 78-ci dəqiqə, bax, Türkiyə futbolçularına indi bu çox lazım idi. Bu qol çox lazım idi. 78-ci dəqiqə və qolun müəllifi Gökhan Gönül. 2-0 Türkiyə-Avstriya qarşılaşmasında artıq mənə elə gəlir ki, hər şey aydındır. Paralel olaraq Azərbaycan milli komandası Belçika ilə qarşılaşır və hesab 1-1-dir. 1-0 hesabı ilə gerideydik və Ruslan Abuşovun gözəl qolu sayəsində, başla vurduğu gözəl qol sayəsində milli komandamızın futbolçuları hesabı bərabərləşdirdilər. İnanırıq ki, bugün milli komandamız da səfərdən çox inamlı nəticə ilə qayıdacaq.
Digər ayıldızlı formaları daşıyan Türkiyə futbolçuları isə qarşılaşmanın 77-ci dəqiqəsində məhz 7 nömrəli futbolçu Gökhan Gönül'ün qolu sayəsində hesabı 2-0'a çatdırdılar. Qandan asıldı. Zərbə Volkan! Volkan penaltini dəf edir və oyunun qəhrəmanlarından birinə çevrilir. Əhsən Volkan. Avstriyalılar 11 metrlik gəlmə zərbəsindən istifadə edə bilmirlər. Qarşılaşmada 85-ci dəqiqədə baş verdi bu 11 metrlik gəlmə zərbəsi və Esen Stefan Mayenhofer idi zərbəni vuran futbolçu. Elə ki, təkrar bizlərə nümayiş olunmayıb və yəqin ki, Volkanın Şükrü Saracoğlu stadionunda belə inamlı oynamasının səbəbi var. Bu stadion ona doğmadı və bu stadionda dəfələrlə penalti dəf edib Volkan Demirel. Selçuk İnan yerdə qalmışdı və izləyirik. Bəli, Mayenhofer və Volkan Demirel. Bu artıq Avstriya milli komandasına qarşı növbəti bir zərbədir. Yəqin ki, əlbəttə ki, haqq, ədalət öz yerini tapdı. Fikrimcə, həmin epizodda 11 metrlik cərimə zərbəsi yox idi. Fikir verin. Bax, bu hərəkətinə görə yəqin ki, Türkiyədə rejissorlar çox aydın bizlərə göstərirlər və elə əsas təxribatı törədən oyunçu məsələn Mah olub. Yaxşı ki, bu kadr var və məhz azarkeşləri təxribata sürükləyən elə qapçı özü oldu. Və budur. Hakimin final fiti səslənir. Pavel Kranovic qarşılaşmanı başa vurdu. Türkiyə milli komandası layiq olduğu nəticəni əldə etdi. İstədiyi nəticəni əldə etdi. Avstriya milli komandasını 2-0 hesabı ilə məğlubiyyətə uğradır. Qolları 28-ci dəqiqədə Arda Turan, 77-ci dəqiqədə Gökhan Gönül rəqib komandanın qapısına vurdular və Volkan Demirel bu ilki görüşün qəhrəmanlarından biri qarşılaşmada 83-cü dəqiqədə, daha doğrusu 85-ci dəqiqədə Avstriyalıların penalti zərbəsini dəf etdi. Huskiding seçmə mərhələdə 3-cü qələbəsini qazanır. Hörmətli tamaşaçılar, bununla da İdman Azərbaycan kanalında Türkiyə-Avstriya qarşılaşmasından canlı reportajımızı başa vururuq. Bu görüşü sizlər üçün Rəşad Rafiqoğlu şərhətdi. Sağ olun, gələn görüşlərə dək.